hasta. Ne əzirdin kaçmazda? İstirahat etmişdik. Ay, bəxtəvər başına. Bəxtəvər başına. İstirahatı Kürdəmirə gedərlər. Sabah gedirəm də, Hacıqabula gedirəm. Yaxşı həyat deyə belə, qurban. Hə, çəkilşə gedirsən. Yo, toya. Tamadalıq edəsən. Tamada deyəndə aparıcılıq, bəli. Doğru da, aparıcılıq bizim ikinci adımızda tamadat da. Niyə boynumuzu almırıq ki? Hey, tamada əslində tam atad da. O, Elşad mən daha yaxşı bilərik. Elşad mənim başımdakı tüşkədə toyda olur.